Salam dostlar, hər vaxtınız xeyir. Bugün ayın 15-i, sentyabrın 15-i, ilk dərs günüdür. Demək, bu günləri çıxdım taksiyə, çoxdan da çıxmırdım. Bu günlər taksi blokumuz nəhayət ki, gəlir. İlk öncə məktəbə gedən bütün birinci sinif uşaqlarını təbrik edirəm. Allah zeyin açıqlığı versin. Görək, bu günləri işiniz olacaq. Saat 9-a çıxmışam, açın deyim. Bu günləri Mercedes-lə çıxmışam ki, CD-yə ilə həm də onu test edəcəm, sizlərə bildirəcəm. Görək, bu nə dərəcədə sərfəlidir. 10 manata dizel vurdum, bakda 4 litr var idi, 10 manatı vurdum, 22 göstərdi. Maraqlıdır, niyə 22 göstərdi? Əslində, 10 manata 16 litr nə qədər düşür sərf eləmirəmsə. Ola bilsin, biraz maşını ayrı dayanıb ona görə. Nəsə, 10 manatlıq yanacaq vurmuşdum. İndi günün axırına, indi hal-hazırda bakda 22 litrdir. Günün axırına, işin axırına qədər görək nə qədər işlədəcəm. Amma gün ərzində başqa yerlərə gedəcəyim olacaq. Ona görə dəqiq də olmaya bilər. Bir gün inşallah laf dəqiqliyi ilə deyərəm sizə. Çünki gün ortara dayanında təzən Sumqayda qayıtmalıyam. İşlərim var, onu həll edəcəm. Belə güzü şeylər var. Amma ümumiyyətdə kilometrajı sıfırlayım. Kilometrajı sıfırlayım. Bir dəqiqə. Kilometrajı sıfırladım. Görək neçə litr və neçə kilometr yol sürəcək. Bunu da yoxlayaq. Hal-hazırda kilometrim sıfırdadır. Sifarişlər 91-11-dədir. 91-11-dən maşını qeydiyyatdan keçirdim. Hələ ki 91-11-də açmışam. Burada baxıram, yəni biraz uzaq məsafələrdir. Ona görə hələ ki gözləyirəm, zakaz görək çıxsın. Baxaq görək necə olur. İlk zakazımı götürdüm. Zakaz bu birinci mikroayın kanto.com-dan mərkəz poçtadır. 6.5 kilometrdir. 3 manat 80 qəpik yazıb. Bugünkü gün ilk zakazımdır. Götürək gedək, görək arxası necə olur. Çoxdan da işləmirəm. Biraz adama yenə də maraqlı gəlir. İnşallah yaxşı olar. Siz də qeyd edin dostlar, bu günləri ilk dərs günü işiniz necə oldu, necə qazandınız. İnşallah yorumlarda fikirlərinizi bildirəsiniz. Biz də gedək müştərimizi götürək. Deməli, gəldim bu müştərini götürməyə. İçkili idi, götürmədim. Dedim, aparmıram. Çünki içkili adam bir dəfə götürmüşəm, problem yaşamışam. Ona görə daha götürmədim. Maşının içini, içkinin iyisi də vurdu, bir təhər elədi. Bir də ki, qardaşlar, sizə bir məsləhət verim. GetContact deyilən bir proqram var. Çox insanlar bilir. Əslində, taksi sürücüləri istifadə edir. GetContact-da da adı heç normal çıxmadı. Bildim ki, problemli adamdır. Ona görə də imtina elədim. Düşürdüm maşından. Artıq problemə ehtiyac yoxdur deyə. Təzədən sifarişi aktiv eləmişəm. Görək başqa bir sifariş təyin eləsin. İşimizə davam eləyək. Hal-hazırda burada əcəmidəyim. Pəncərələri açsa biraz maşın havalansın. Sevinmişdim ki, ilk iş günündə ilk müştərimdir. Yaxşı müştəri çıxar, amma heç də yaxşı müştəri oxşamadı. Ona görə imtina elədim. Dedi, zəng edib bildirəcəm. Eləsin, bildirsin, heç maraqlıdır deyil. Belə dostlar, proqram açıqdır. Gözləyirəm, yeni sifariş çıxsın. İnşallah bu dəfə yaxşı bir müştəri çıxar. Daha bir sifariş çıxdı. Əcəminin kruqundaydım. Bir 100 metr aşağıda Kanon aptek var oradan. Gedəcəm, demək. Ameti Klinka 4.7 kilometrdir. 4.7 kilometri yazıb 2 manat 90 qəpik. Gedək götürək müştərimizi. İnşallah bu normal bir insan olar. İşimizə davam eləyək. Ümumiyyətlə başqa şirkətlər deyə bilmərəm. 91-11-də sakitçilikdir. Sifariş azdır. Maraqlıdır. Biraz geç çıxdım düzdür. Günəyəsirayın rayonundan gəlmişdim, uzaq yol, yorulğun, bu gün səhər gizlən durmuşam. İnşallah.
inşallah işte bildiğim kadar işleyeceğim. Kazancımızı inşallah yaxşı olar. Satıram ünvana, müştərini götürüm, gidək, düşürək və işimizə davam eləyək. Gətdim, bu müştərimizi düşürdüm. Çox dərddi, o da moxşuyur. Xeyr, dərddəşib, dərdini danışıb. Belə dostlar, 2.90 idi, 3 manat verdi. Yollar yaxşı idi. Yəni sıxlıq yox, bir şey yox, rahat gəldim. İndi hal-hazırda yeni sifarişi çıxmağı gözləyirəm. Görək necə olur. Hələ ki 91.11 zəifdir. Başqa şirkətləri bilmirəm. Yenə qeyd edirəm dostlar. Yazın. Kim hansı şirkətdə bu günlər necə işlədi? Qazancı nə oldu? Yəni qazancı yazması da olar. İndi hər kəsin özü bərəkəti özünə qismət. Yəni şərt deyil qazanc yazasınız. Ümumiyyətlə yəni işiniz normal oldu, yaxşı oldu, pis oldu. Belə qiymətləndirək. Hələ ki məndə 3 manat işləmişəm. Yəni də 3 manatlıq bir müştəri aparmışam. Görək axırı necə olur. Burada bu dəqiqə mən təzə bazar tərəfdəyəm. Sirk tərəfdəyəm, üzr istəyirəm. Sirkin yanındayam. Buradan görə müştəri çıxırdı. İşə davam. Deməli belə dostlar, artıq neçə saatdır işlərim çıxdı, onunla məşğul oldum. Yəqin ki, birazdan yenə tezdən Sumqayıta gedəcəm, bir dəfə getdim, gəldim, işimlə əlaqəli. İndi birazdan saat artıq neçədir? 2-yə qalıb 25 dəqiqə, 2-dən sonra bir də gedəcəm. Ümumilikdə demək istəyirəm, yəni bu günləri düzdür. Qazancı demək olmaz, nəyə görə? Çünki bu günləri demək olar ki, çox az işlədim. Həm öz işim, həm bu belə gedib gəlmək falan filan. Ona görə şey olmadı. Amma belə ümumilikdə 91.11-də sifariş bu günləri zəifdir. Az idi, yəni bugünkü günə əsasən az idi. Şəhərdə biraz canlanma çoxdur. Sadəcə maraqlıdır ki, sizlər nə qədər işlədiniz? Bu gün yəqin ki, səhər tezdən çıxan qardaşlar var, yaxşı işləyən qardaşlar var. Ona görə də maraqlıdır. İşləriniz necə aldı bu gün? Təhsil günüdür. Qazanc yəqin ki, elə düşünürəm, çox oldu. Sırf dayanmadan işləyən qardaşlar yazsa yaxşı olar. 91.11-də zəif idi. Yəni, bu dəqiqə 2 dənə zəkaz var. 3-cü Mikrayn darəsindən qız qalasına. Demək, 6-10-da 2 kilometrə 3 manat 60 qəpik yazır. Vermədi bir şey. Yəni, belə də hələ ki, hələ ki, çıxmışam, yenə bir az işləyəcəm. Sonra təzə Sumqayıta gedəcəm. Yəqin ki, ümumilikdə, yəni bugün üçün deyim, taksi fəaliyyəti kimi olmadı. Sadəcə, gəlim onu qiymətləndirmək, həm söhbət kimi dəyərləndirək. İnşallah bundan sonra taksi videolarım ardıcıllıq olaraq gələcək. Artıq başladım. Görək təzdən karantin rejimi bərpa olmasa yaxşı olar. Demək, Antep Ahmacından Vapion Bakuya 3.18. Götürək də bunu boşdur, gedək. Metro sahil tərəfə 6.6 km 3 manat 80 qəpik. Yəqin ki, 4 manat verər. Götürək gedək sahil tərəfə. Görək necə olur. Dostlar, gətdim, düşürdüm Malakan bağına. Burada. İndi sifarişi bitirək. Görək nə verir. Demək, çoxdan da işlətmirəm 91.11-i. Burada, pəncərəni qaldırım. Burada ekran dəyişib. Mən bildiyim qədər də məbləği də dəyişmək olur falan filan. 3 manat 80 qəpik. Onun neçə manatını çıxdı? 60 qəpiyini faizə çıxır. 60 qəpik faizə çıxdıqda yeri 3 manat 20 qəpik 4 manat verdi. 3 manat 40 qəpik belə deyək. Neçə, bitirdi uraq. Gözləyək burada yeni sifariş görək tapa bilirikmi? İnşallah yeni sifarişimiz olar. Buradan götürərik, davam edərik. Hələ ki, bu qədər. Bu günləri
test amaçlı bir iş oldu. Zakazlar azdı. Səhər tezdən bir dəfə də lap səhər tezdən çalışım çıxım və səhər tezdən qazancı yoxlayaq görək necə olur. Belə dostlar, video bağlamağı unutmuşam. Bu günləri çox işləmədim. Ümumilikdə sizə mən proqramda olan şeyi demək istəyərdim. 91-11-də zakaz çox az görünürdü. Amma qaldı maksimum bir dəfə açdım. Maksimumda 100 neçə zakaz var idi. Çox zakaz var idi həddindən artıq. Zakazın azalmağını da görmürdüm də, belə deyim. Necə deyim, işə düşməsin, hə. Zakaz çox idi. Amma 91-11-də az idi. Siz necə işlədiniz bu günləri? Sentyabrın 15-i ilk dərs günü. Səhər tezdən işləyən qardaşlar maraqlıdır mənə. Nə qədər işləyə biliblər? Əgər sir deyilsə, rəy bölməsində öz fikirlərini yazsalar, şad olardıq. Başqa bura qədər dostlar. İnşallah yenə deyirəm, artıq çıxmışam taksi işinə. Yeni-yeni videolarım gələcək. Görək, maraqlı videolar alınar. Bir-iki dənə maşın var, vaxt da eləyə bilsəm, mümkən eləyə bilsəm, çəkəcəm. Hər dəfə deyirəm, sizə söz verirəm, amma bir türlü alındıra bilmirəm. İnşallah qismətsə çəkərik onda. Bu qədər dostlar, özünüzə yaxşı baxın. İşinizdə uğurlar. Allah bütün sürücülərimizi qəzadan, bəladan qorusun inşallah. Yeni videolarda görüşərik. Qazancınız bol olsun.